Salam əziz ev satıram TV kanal izləyiciləri. Bugün sizə Lökbatan 2-ci massivdə 7 sotda həyət evi təqdim etmək istəyirəm. Çəkilişə balkonundan başlamaq istədim, çünki çox gözəl bir dəniz mənzərəsi açılır balkonundan. ...233 sayılı məktəbin yaxınlığında yerləşir. Gördüyünüz bu həyət yanı sahəsi. İndi isə otaqları sizə göstərdim. Deməli biz ikinci mərtəbədəyik. Girişdə bu tərəfdə mətbəx. Qonaq otağı. Əziz kanal izləyiciləri, hamınızdan kanala abunə olmağı xahiş edirəm. Zalın yuxarı tərəfində yataq otağı. İkinci qonaq otağı və burada yenə bir yataq otağı vardır. Gördüyünüz kimi evimiz 2 mərtəbəlidir. Evin sağ və sol tərəfində 2 sot, 2 sot yarım torpaq sahələri qalır ki, buranı da gələcəkdə əgər ehtiyac yaransa satmaq olar. Yəni evin sağ və sol tərəflərində kifayət qədər torpaq sahəsi vardır. Burada girişdə ayaq yolu. İndi isə qarşı tərəfdən baxaq. Və bu evin qarşı tərəfdən görünüşü. Gördüyünüz kimi iki girişi var evin. Sağ və sol tərəfdən. 10 tonluq basenisi var. Və burada belə qarajı var, 27 kvadrat. Qeyd etdiyim ərazidə torpağın bir sotu hal-hazırda 10.000 manata təklif olunur və nəzərə alsaq ki, burada 7 sot sənədli torpaq sahəsi var, 196 kvadrat tikilinin sahəsi var. Və çox münasib bir qiymətə təklif olunur. Cəmi 105.000 manata bu evə sahib ola bilərsiniz.